Interfood Azərbaycan sərgilərinə həsr olunmuş mətbuat konfransı keçirilib. Caspian Event Organizers və Iteka Caspian şirkəti tərəfindən təşkil olunan tədbirdə ölkəmizdə digər sahələrlə yanaşı birgə qida təhlükəsizliyi sahəsində həyata keçirilən islahatlar, görülən işlər əhalinin daha təhlükəsiz qida məhsulları ilə təmin olunması ilə yanaşı, bu məhsulların geniş ixracı üçün də imkanlar yaradılıb. RTV xəbər verir ki, bu sözləri bugün keçirilən mətbuat konfransında Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Mansur Piriyev deyib. Onun sözlərinə görə ölkəmizdə istehsal olunan bir sıra qida məhsullarının ixracı artıb və bəzi qida məhsullarının istehsalı və ixracında rekord nəticələr əldə olunub. Bu sahədə fəaliyyət göstərən sahibkarlıq subyektlərinin öz fəaliyyətlərini, belə deyək də, həm beynəlxalq tələblərə uyğun, həm də qida təhlükəsizliyi norma və qaydalarına uyğun şəkildə həyata keçirməsi ilə birbaşa bağlıdır. Və bizim belə deyək, sərgidə də hər il az əvvəl qeyd elədi bizim həmkarımız, sərgiyə də sahibkarların maraqları son illərdə demək olar ki, hər il daha da çoxalır. Təbii ki, bu da həmin sahibkarlıq subyektlərinin daha koordinar şəkildə, daha geniş əməkdaşlığının belə deyək də, imkanlarını artırır. Ona görə də mən fürsətdən istifadə edərək qeyd etmək istəyirəm ki, bu sahədə agentlik hər zaman həmin sahibkarlarla əməkdaşlığı genişləndirir. Xüsusilə də burada metodiki dəstək göstərilir sahibkarlara. Hansı ki, bu sahibkarlar, qida sahəsində fəaliyyət göstərən sahibkarlar öz fəaliyyətlərində nə qədər bu norma qaydaları tətbiq etsələr, onların beynəlxalq tələblərə uyğunluğu daha çox ixrac imkanlarını artırmağına gətirib çıxaracaq. Bütün bunlar qida sahəsində fəaliyyət göstərən subyektlərin öz fəaliyyətlərini beynəlxalq standartlara uyğunlaşması və istehsal olunan məhsulların təhlükəsizlik və keyfiyyət göstəricilərini yaxşılaşdırması ilə mümkün olub. Qeyd edək ki, bu istiqamətdə agentlik hər zaman sahibkarlara metodiki dəstək göstərir və qanunvericilik çərçivəsində səmərəli fəaliyyətin qorunması üçün tənzimlənmə tədbirlərini həyata keçirir.